Salam əziz idman sevərlər və idmançıların idmandan kənar həyatı ilə maraqlananlar. Bugün CBC Sportda yeni layihəyə start veririk. İlk veriliş olduğu üçün sizə biraz veriliş haqqında məlumat verim. Deməli, hər dəfə bir idmançıya fotosesiya edəcək. Fotokamera arxasında elə özüm olacam. Bugünkü qonağımız Azərbaycan millisinin futbolçusu Ruslan Abuşovdur. Ruslan, salam, necəsən? Salam. Salamını. Yaxşıram, çox sağ ol. Bugün topla gəlmirsən, amma biləsən ki, biz fotosesiya edəcək, futbol oynamayacaq. Əhvalı necədir, yaxşıdır hər şey? Yaxşıdır hər şey. Mən də hazıram. İnanıram ki, yaxşı bir veriş alınacaq. Həm sənin üçün, həm mənim üçün. Hazırsansa, başlayaq, gedəyək qrimə. Gedə birinci görə stilistlərimiz bizə nə seçib? Yəqin ki, maraqlı bir şeylər seçərlər. Salam ələkim, necəsiz? Hoş gördük. Salam, Telman. Salam, Seva. Seva bizim qrimlə məşğul olacaq. Telman da bizim lookları, sənin geyimlərini seçəcək. Telman, nə fikirləşmişsən bizim ulduz futbolçuya? Əslində, bir şeylər düşünmüşük, amma qoy sir olaraq qalsın. Mən düşünürəm ki, bu obruzla nəsə eləmək olar. Əslində, mənə elə gəlir ki, elə idmançının birinci idman obruzunu da çəkək. Biraz düzənliş eləyək, istəyirsən başlayaq, baxaq necə alınır. Məncə yaxşı olar. Onda başlayaq. Qrimlə aram necədir? Qrimlə aram açılıb çəkilişlərdə çox olur. Sonra onu təmizləmək biraz problemdir. Sən kliplərə də çəkilmişsin. Əlbəttə, əlbəttə də özəm. Ona görə... Çəkiliş sənə yad deyil. Futbolçular çox olur çəkilişlərdə. Bursa dediyim ki, biraz şeylər çətindir. Bunu da təmizləmək. Saç düzümdə maraqlıdır. Bunu özün fikirləşmişsən, yoxsa hansısa məşhur futbolçuya baxmışsan, bəyənmişsən, yenə yoxsa saç üstünə təklif eləyib? Açılıyorsan ki, daha çox saç üstünə təklif eləyib, amma ki, hansısa kiməsə oxşatmaq, o barədə çox şeyim olmayıq, fikrim olmayıq. Həm də başqa stillər deyiləmişik, daha çox bu stil mənə yaraşır. Ona görə elə həmişə bunun üstə qalıb. Həm də sezonla da bağlı, mənə də daha yaxşıdır, çünki havalar istiləşir. Bu mənim üçün daha rahatdır. Çünki biz daha çox məşq edirik, daha çox duş qəbul edirik. Bu cəhətdən də bunun da yəni ki, üstünlülər var. Məsəl üçün, Balotelli götürək, onun saç düzümləri çox fərqli olur da, rənglərini dəyişirlər. Belə bir şey eləyərdin, istəyərdin yoxsa yox? Məncə yox. Elə-elə bu üstündə qalsa daha yaxşı olar. Delman, səncə yaraşır mısın saç? Məncə çox yaraşır ona. Əslində, o özü tapıb, bilir. Yaxşıdır. Yəni ki, amma ki, nə qədər ki imkan var, məncə dəyişiklik eləsə daha yaxşı olar. Bundan əvvəl heydi, saçım biraz başqa formaya salmışdıq, amma gördük ki, bərbərimdə məsləhət görür ki, belə olsa daha yaxşı olar. Həm də havalar da istiləşir. Həm də məncə sizi fərqləndirir başqalar. Düzdür, düzdür. Məncə futbolçular düzdür, oyunları birinci olmalıdır, amma ki, futboldan kənarda öz geyimi ilə, görünüşü ilə seçilməlidir. Çünki idmançı... Futbolçuların özünə məxsus stilləri, obrazları olur. Yəni, bu çox dəb halındadır, yəni yayılıb. Artıq görsünüz, siz də seçilirsiniz də başqa futbolçular. O sözsüz olmalıdır, çünki hər bir futbolçu elə də ki, normal fonda görünəndə o qədər tanınmır. Amma hansı bir saç stilindən, geyim stilindən daha çox fərqlənir. Məncə, siz haradasa öz vücudunuzla da özünüzü vizit kartınız kimi. Məsələn, mən sizi sözün düzü tanıyıram, amma ki, tanış deyilim sizinlə. Amma sizin stil olaraq gözümü çarpdınız, yəni o baxımdan. Yəni geyimləri də bəyəndim. Yəni futbolla maraqlanmayan insanları da yaxşı baxımdan gözlərini oxşayarsınız. Here we go.
Azərbaycanın yaxşı futbolçusu kimdir səncə? Azərbaycanın? Hal-hazırda sizin yaxşı olan futbolçusu. Futbolçular... Belə... Yaxşı futbolçularımız var. Hal-hazırda... Belə desəm... Mənim yəni ki, hər zaman... İstedadım, yəni ki, daha çox pərəskilədiyim futbolçu gələnlərdən Araz olub Abdullayev. Belə Rəhman Azıyev də yəni ki, yaxşı futbolçudur. Neftin futbolçuları? Ayrıca, neftin futbolçuları. Belə çoxdur futbolçularımız. Amma saysaq, gələndə verişin axına kim burada olar. Təyyarədən indin, hava limanından çıxdın. Birinci nə indirsən, gedib şəhərlə tanış olursan, yoxsa otelə gedib dincəlirsən? Yox, yol əlbəttə ki, yolun məsafəyə baxır. Əgər uzaq yol gəlsinsə, birinci növbədə istirahətə fikirləşir ki, ilk öncə otelə girək, yəni ki, rahatlanaq, dincələk, yataq. Şəhər vaxt olursa, əgər məşqi icazə verirsə şəhərə çıxmağa, ya əgər şərtlər buna imkan verirsə, əlbəttə hamımız istəyirik ki, getdiyimiz ölkələrdə şəhərlər eləyə. Ən əsasda futbolçular, ümumiyyətlə, hamının sevdiyi şey shoppingdir. Bizim üçün də shopping önəmli ki, bir işdir. İstirahətə gedəndə də dost futbolçularla gedirsən, yoxsa necə? İstirahətə gedəndə ən çox, daha çox ki, ailəmlə gedirəm, amma futbolçu yoldaşlarımla birinci vizyonda önündə Elxan var, Cəbrailov. Onunla getmişəm, daha çox onu Dunga kimi tanıyırlar. Deməli, sənin profilin bu imiş. Ən yaxşı burada düşürsən. Belə kaprizlərin var, yoxsa fotosesiyalara falan gedəndə deyirsən ki, məni belə çəkməyin, mənim profilim budur, belə bir şeylər var. Aslında belə də yoxdur kaprizlərim. Amma ki, istənilən halda biraz bizim üçün çətindir də belə şeylərdə çəkilmək. Çünki o da mənə gəlir ki, təcrübəmizin olmamaqla bağlıdır. Daha önce futbolçular var ki, kamera qarşına çıxarkən daha sıxılırlar. Məncə bu da ki, yenə deyim kimi, təcrübəsinin olmasından bağlıdır. Amma belə daha yaxşıdır ki, futbolçularımız reklamlara çəkilsinlər, belə çəkilişlərə çəkilsinlər. Ümumiyyətlə, futbolçulardan əlavə idmançıların belə verişlərdə iştirak eləməyin tərəfdarıyam. Bay Ronaldo deyib ki, kariyerini bitirdiyindən sonra model olacaq, aktor olacaq. Sənin elə bir fikrin var? Düzdür, o barədə elə də fikirləşməmişəm, amma ki, klip deyəndə daha çox yəni ki, aktor olmaq istəyərdim. Amma məncə bu, məndə biraz çətin alınlar. İndi biraz belə deyən, aha. Bəs nə olmağı düşünürsən? Yəni, kariyerin bitirdikdən sonra məşqçi olmaq çoxları kimi yoxsa? Yox, məşqçi olmaq istəyərəm. Məşqçi olmaq necə istəyərəm? Yaxşı məşqçi olmaq istəyərəm. Belə düzdür bilir ki, bəzi vaxtlarda məşqçilərin işi çətin olur, amma mən istəməzdim ki, mən deyil olsun. Sırf istəyərdim ki, mən öz istədiyim komandamı qurum və ona uyğun futbolçularım olsun. Mən olsam, elə bir məşqçi olaram. Amma məşqçi də olmasam da ki, əlbəttə ki, gələcək... Aktor olarsan. Aktor olarsan. Yox, bu ümumi, bu ciddi sahədə çalışsam, yəqin ki, yaxşı özümə biznes qurmağı fikirləşirəm. Məncə, bəsdir bu qədər. Ümumiyyətcə, stilistlərə müraciət eləmirsən, yoxsa özün həmişə qeyimləri seçmirsən? Yox, daha çox özüm seçirəm qeyimlərimi. Yəni, olmayıb da ki, stilət versinlər. Belə ən çox alış-veriş elədiyimiz ölkə xaricində olanda daha çox alış-veriş edirik. Ona görə də ki, stilist də həmin vaxt olmur. Həmişə öz zövqümə uyğun da, izləyirəm də. Amma yaxşı qeyinir Ruslan, yox? Mən deyərdim ki, həm.
çox xarici futbolçuların, elə sən bəyəndiyin Real Madridin olsun, Cristiano Ronaldo, İbrahimovic olsun, onların hamısının öz brendi var. Brendlərə də özləri çəkilirlər reklamı çarxına. İstəyərdin elə bir brendin olsun? İstəyərdim. Bu işi bilən adam olsa, əlbəttə istəyərdim. Yəni ki, bu da yaxşı bir biznes olardı məncə. Onlar özləri çəkilirlər hətta reklamlarını. Sən hansı obrazda görərdin özünü? Necə bir reklam fikirləşmirsən özün üçün? Mən fərqi yoxdur. Əsas odur ki, bir iş olsun, ya geyim olsun, ya parfüm olsun, ya aksesuar olsun, ona uyğun hər bir brenddə yəni ki, istəyərdim özümün şəxsi bir elə biznesim olsun. Olan da reklamı özüm çəkiləyim, öz futbolçularımızı çəkiyim. Bildiyiniz kimi, mən o klipə çəkiləndə Sevda Yahyayeva ilə. Ondan sonra doğrudan da yəni ki, çox var idi, bir neçə layihədə var idi ki, kliplərə təkliflər var idi. Hətta reklam da var idi. Prosta mənim bu vaxt məhdudiyyəti var idi. Vaxta görə heç cür imkan edə bilmirdim. Çünki klubdan gedirik milli komandaya, milli komandadan səfərlərdə oluruq. Buna görə heç cür vaxt eləyib bu şeylərə çəkilə bilmirdik. Sevdanı toyba çağıracaqsan, eşitmişəm nişanlanmışsan ona görə. Hə, inşallah yəqin ki, sözsüz ki, Sevda kimi bir neçə yəni ki, tanış dost müğənnilərimiz var. Onlar da inşallah gəlib çıxış eləyəcəklər toyumda. Baxışlar necə olsun? Sərt. Gözləm, baxaram sərt. Ruslan, zövqlü futbolçulardan kimi bəyənirsən? Zövqlü futbolçulardan? Avropada yəni belə... Yəni, pərəstiş etdiyin deyil oyun baxımından, zövq baxımından kimi zövqlü hesab edirsən? Belə gördüyüm futbolçulardan, ölkəmizə gələn futbolçulardan çoxu daha yaxşı geyinərdir. Deyərdim ki, bizim futbolçulardan fərqli geyinirlər. Amma bizdə də var, yaxşı geyinən futbolçular. Yox, bizim futbolçular da yaxşı geyinir, sözsüz. Amma ki, onlardan, biz məncə deyərdim ki, mənim geyimim seçməyimdə onların da üstünlüklər çox olub. Həmin oynadığım klublarda çıxış etmiş əzəmi futbolçuların geyimlərinə də baxıb, onlardan nəsə öyrənmişəm. David Beckhamın futboldan başqa stil ikonası olaraq kimi tanıyırlar. O düzgündür səncə, yoxsa yox? Məncə düzgündür. Mən özə Beckhamı deyərdim ki, bu hərəkətlərinə görə daha çox onu belə pisqmasını dəstəkləyirəm. Çünki Beckham ümumiyyətlə, dünyadakı futbolçular üçün bu stilin bir nömrəli təbliğatçısıdır. Mən çox jurnallarda da onun həm ailə həyatını, həm geyimlərini imkan daxilində izləyirəm. Beckham futbolu qutarmışlardan sonra nümunəvi bir nömrəli idmançıdır ki, həm öz şəxsi həyatından, həm öz stilindən, həm öz davranışından futboldan sonra da sanki futbol oynayırmış kimi özünü hər zaman hamının yaddaşında yaxşı saxlaya bilib. Beckham nəinki futbolçu, planetin ən yaraşıqlı, ən dəbli kişi seçilib, onu da deyə bilərəm. Bir çox brend geyimlərdədir ki, Beckhamın öz qabığında görə bilərik. Gödəkçəyən bağla və əllərini elə qoy. Yəni, mən əminəm ki, Ruslana da bizdə baxıb qeyinənlər çoxdur. Burası biz futbolçular elədik ki, daha çox, yenə deyim kimi, səfərlər, oyunlar ən çox idman üslubunda geyinirik, daim sport geyimlərdə oluruq. Belə biraz... Məncə, bəlkə də o yüzdən daha çox futbolçular ki, idman formasında olurlar, onlar istəyirlər ki, adi həyatda öz zövqlərini göstərsin. Mən belə, əgər futbolu qutarına sonra, mən daha çox üstünü verəcəm klasik geyimlərə.
Çünki mən xoşlayıram klassik geyinməyə. Prosa işimlə bağlı, sənətimlə bağlı məcburam bu geyimdə olmağa. Daha çox nəyə görə bu geyimi seçsəm? Çünki rahatlığına görə. Bəzən elə olur ki, oyunlarım olmayan vaxtda, istirahat vaxtında da ki, mən daim belə sport geyimlər geyinirəm. Evdəkilər də bir tərəfdən mənə tənqid edirlər ki, daha artıq istirahat vaxtıdır, aldığım paltarları. Elə olur ki, bəzən bir il olur, mən heç aldığım paltarı geyinə bilmirəm. Məncə gödəkçəni çıxartsaq, baxaq, onsuz necə olar? Çıxardım tam. Bir də, hə, onsuz da çəkərik. Yəni, məncə yaxınlaşsın bir az da. Və belə. Hə, maykanı sal üstən. Hə, boş qalsın. Önəmli olan, əsas odur ki, zövq yaxşı olsun. Belə. Həm də toy üçün hazırlaşsın, görsün. Yəni ki, məşq olaraq Ruslan toya da hazırlaşa bilər. Ümumiyyətlə, toyu necə fikirləşirsən? Yəni, açıq havada olsun, qapalı məkan, yəni? Toyumu fikirləşirəm ki, yəni belə stabil, normal toy şəraitində olmasın. Çünki toya gələn qonaqlar məncə toyda darıxmamalıdır. Yəni ki, mən ən çox buna üstünü verirəm. Ona görə ki, istəyərdim ki, toyum bir konsert kimi keçilsin, yəni ki, yaxşı mənada müğənnilər gəlsin. Bir sözləndə, yəni ki, toya gələn cəmaat həmə darıxıb toydan tez getməsin. Mən yəni ki, ən çox istəyərəm ki, inşallah toyum bu şəraitdə keçsin. Yaxşı yəni ki, müğənnilər istəyərəm olsun toyumda. Əlbəttə ki, buna hər şey var. İndi də 54 oyun keçib səndə, mən səhv eləmirəmsə. Ən yadda qalanı hansı olub? Ən yadda qalan, yaxşı oynadığım oyunlar hansı yadda qalır? Pislər də var, düzdə pis oyunlarla oynamışam. Amma daha çox qol vurduğum oyunlar həmişə yadımda qalıb. Qələbə qazandığımız oyunlar daha çox yadımda qalır. Yəni, xüsusi pəhri saxlayırsan formada qalmaq üçün, yoxsa? Səhər gün orta deyərdim ki, çox yaxşı yiyirəm, amma axşamlar saat 6-dan sonra elə də yeməyə üstünlə verirəm, daha çox meyvə yiyirəm, su içirəm. Məncə, yaş artdıqca futbolçu daha çox öz çəkişinə fikir verməlidir. Çünki istənilən halda biz yemək yeməsək belə, çəkimiz artmağa davam edir. Yeah.
Mən istərdim sonda hər kəs yığışaq, bir selfie çəkdirək. Çox sağ ol ki, bugün vaxt tapdın, gəldin. Bizim fotosesi ürəyincə oldu hər şey. Mən də ilk öncə öz təşəkkürümü bildirirəm yəni ki, sizin kanala, sizə, burada bütün əziyyət çəkən hər bir kəsə belə verişdən əlbəttə olması ancaq yəni ki, idmançıların, futbolçuların xeyrinədir. Mən də sizin bu verişə ilk qonaq olduğum üçün sizə təşəkkürümü bildirirəm. İnanıram ki, ardı daha davamlı olacaq, daha çox olacaq. Çox sağ ol, Ruslan, bir daha. Bugünkü qonağımız Azərbaycan millisinin futbolçusu Ruslan Abışov idi. Biz çalışacağıq ki, digər verilişlərimizdə başqa bir idmançıya fərqli-fərqli obruzlarda fotosesiya eləyək. Gələn görüşlərə qədər sağ olun.